Salam, hər vaxtınız xeyir olsun. Siz BMF kanalına baxırsınız. Mən Farizin təqdimatında Informer efirdədir. Magazin dünyasının ən son yeniliklərindən xəbər tutmaq üçün diqqətiniz bizdə olsun. Bugünə olan ilk xəbərimlə başlayıram. Dünyaca məşhur 34 yaşlı pop ulduz Britney Spears yeni ətir təqdim edib. Müğənni bu haqda məlumatı Instagram səhifəsində öz izləyicilərlə bölüşüb. O qeyd edib ki, Private Show adlı parfüm iyul ayında satışda olacaq. Nəzərinizə çatdıraq ki, ifaçının Curious adlı ilk parfümü 2004-cü ildə satıcılara təqdim olunmuşdu. Bir il ərzində məhsul ifaçıya nə az nə çox 195 milyon dollar gəlir qazandırmışdı. Və beləliklə tarixin ən çox satılan parfümlərindən biri seçilmişdi. Informer ən son məlumatları çatdırmağa davam edir. Sıradakı məlumatımız hər zaman fərqli imici ilə diqqət mərkəzində olmağı bacaran Lady Gaga haqqındadır. Yaxın zamanda film çəkilişinə hazırlaşan sevilən ulduz Lady Gaga kilolu görüntüləri ilə diqqət çəkib. O, idman zalından ayrılan zaman görüntülənib. Özünü daima formada saxlamağa çalışan sevilən ulduz bu dəfəki görüntüləri ilə paparazziləri sözün həqiqi mənasında şok edib. Əslində, məşhurun bu qədər kilo almağı ilk hal deyil. Belə ki, bir il bundan əvvəl də Lady Gaga artıq çəki ilə mübarizə aparırdı. Lakin 2 ay sonra Instagram səhifəsində çimərli geyimdə paylaşdığı şəkillərlə sevənlərini sözün həqiqi mənasında təəccübləndirməyə bacarmışdı. Məşhur hətta etiraf edib ki, o gənc yaşlarında anoreksiya xəstəliyindən əziyyət çəkib. Mart ayında 46 yaş tamam olan Amerikalı müğənni Mariah Carey, Avstraliyalı biznesmen James Packer ilə ailə həyatı qurmağa hazırlaşır. Cütlük açıqlamasında bildirib ki, onlar təntənəli mərasim keçirəcəklər. Həmçinin Mariah öz növbəsində qeyd edib ki, o həyatının yeni mərhələsində başlamağa tam hazırdır. Qeyd edək ki, Mariah Carey Instagram səhifəsində də yeni və cazibədar fotolarını paylaşır. Məlumat üçün bildirək ki, Mariah Carey 7 il bundan öncə klip çəkilişlərinin birində tanış olduğu rapper və showman Nick Cannon'la ailəli olub və onun bu nikahdan 2 övladı var. Bax, belə dostlar, sizə çatdıracağım məlumatlar bu qədər. Mən Farizin təqdimatında Informer-ı izlədiniz. Musiqi zövqünüzü BMF-lə kökləyin. Görüşərik.